Salam dostlar, hoş gördük hər birimizi. Bugünkü mövzumuz, deməli bu yaxınlarda qarşılaşdığımız bir problemin həlli üçün düzeltdiyimiz modulun işləmə prinsipini sizə çatdırmaq və eyni zamanda bu modula sizə də, sizin də belə bir modula ehtiyacınız olarsa bu modulun istifadə edilmə quraşdırılma üsulunu və necə istifadə edilməsini göstərməkdir. Demek bu yaxınlarda bizdə bir ədəd web sayt var, hansı ki bu web sayta FTP bağlantısı faiz sitəsilə, yəni faiz illiklə bəzi videolar, bəzi yox bir çox videolar yüklənir. Hansı ki bu videolar 20, 30, 30, 50, 50, 100, 100 yüklənən bir videolardır. Bizim də bu videolar üçün poster hazırlamaq belə deyə, ehtiyacı doğdu və biz bu ehtiyacı qərar oldu ki, ilk olarak əllə hazırla, hər bir video için tək-tək poster hazırlansın ve bu poster hazırlanma prosesi biraz vaxtımızı aldı ve vaxt aldığı için de rəhbərlik tarafından qərar alındı ki, videolar için avtomatik olarak belə deyə, poster təyin edilməsi proqram, yani sayt, website özü avtomatik olarak videonun müəyyən zamanında, məsələn 20-ci saniyəsini özünə poster olarak götürsün. Bunu araştırdık. Bizim saytımız PHP server üzerine, yani Linux server üzerinden PHP programlaştırma dili vasitesiyle yazıldığına göre biz FFmpeg modul belə deyə, kitabxanası ilə tanış olduq. Hansı ki FFmpeg kitabxanası ne inir? Bizə avtomatik olarak videolarımızın içərisində müəyyən hissəni kəsə bilir, audio fayllarını kəsib çıxarda bilir, şəkilləri kəsib çıxarda bilir və yaxud da audio fayllardan video düzəldə bilir, şəkillərdən video düzəldə bilir və s. bu kimi belə deyə, audio və video əməliyyatlarını aparmaq üçün hazırlanmış bir proqramdır, yəni bir modul. Bu modulun işləməsi üçün FFmpeg deməli proqramına ehtiyac var. Hansı ki bu proqram C++ dili vasitəsilə hazırlanıb və içərisində C++ funksiyaları işlənilir. Və biz bu proqramı ilk olaraq yerləşdirməliyik öz saytımıza, yəni serverimizə. Sonra PHP vasitəsilə bu proqrama bağlanıb lazım olan videoları kəsməliyik. Amma bizim belə bir problemlə qarşılaşdıq. Bizə server xidməti verən şirkətə müraciət etdik ki, bizə root olaraq izin verin ki, biz bunu bu proqramı serverimizə yükləyək və onlar cavab olaraq bildirdilər ki, sizin belə bir hüququunuz yoxdur, yəni verə bilmərik. Nəsə belə bir anlaşılmamazlıq oldu. Bunu alternativ üsullarla yükləməyə çalışdıq. Spaneldən yükləməyə, direkt adminden yükləməyə çalışdıq. Problemlərlə qarşılaşdıq. Bir sözlə yükləyə bilmədik. Alternativ üsullar axtarmağa başladıq. Alternativ üsul tapmadıqdan sonra qərar aldıq ki, bu modulu belə bir modul özümüz həll edək. Belə bir modulu həll eləmək üçün də biz bunu server tərəfdə edə bilmədiyimiz üçün üst tutduq bunu frontend tərəfdə həll edək. Frontend tərəfdə, yəni client tərəfdə həll edək. Client tərəfdə həll etmək üçün biz HTML5 və JavaScript'in Canvas obyektlərindən istifadə etdik və eyni zamanda da təbii ki PHP və MySQL'dən istifadə edərək bir modul hazırladıq. Və bu modulu da FFmpeg kitabxanasını işləməkdə çətinlik çəkən şəxslərə belə deyə, işinə yarayacağını düşündük və bunu sizlərlə də paylaşmaq qərarına gəldik. Modulun quraşdırılması çox sadədir. İndi sizə modulu göstərirəm. Modulumuz çox sadə skriptdən ibarətdir. PHP skriptləri və içərisində JavaScript kitabxanaları, yəni jQuery kitabxanası və JavaScript'in digər funksiyaları, yəni kitabxanaları istifadə edilmişdir. Çox sadə görünüşə və sadə quraşdırılmış üsuluna sahibdir və istifadəsi çox rahatdır. Deməli, videolarınızı upload qovluğuna yükləyirsiniz. Proqramı işə saldıqdan sonra proqram sizin videoları yerləşdirir video qovluğuna və videodan çıxartdığı posterlərdə, yəni şəkillərdə image qovluğuna yerləşdirir. Və eyni zamanda da databaza video table'ına da, sizin databazanızda yerləşən video table'ına da videonun adını, URL'ini və poster URL'ini özü avtomatik yerləşdirir. Və proqramın bir üstün cəhəti ondadır ki, sizin əgər upload qovluğuna yüklədiyiniz təkrar videolar varsa, yəni video qovluğunda olub da onu təkrar upload qovluğuna yükləyərsinizsə, proqram bunu təkrar olaraq sizin serverinizə yükləmir və
sizə deyir ki, bu videolar zaten video qovluğunda var, bu təkrardır. Siz istəyirsinizsə bu videoları silin və sizə proqram öz içərisindən bu videoları silmə hüququ da təklif eləyir. Deməli, PHP proqramlaşdırma dili vasitəsilə hazırlandığı üçün bütün saytlarda işləyir. Sadəcə FFmpeg modulundan fərqi odur ki, FFmpeg server tərəfdə işlədiyinə görə daha sürətlidir. Bu əməliyyatların faylın oxunması və faylın yazılması daha sürətli olur. Amma burada bizim yazdığımız modulda isə bu əməliyyat client tərəfində getdiyinə görə belə deyək, nisbətən sürət sizin internet bağlantınıza və texniki resurslarınıza qalır. Amma nəticə olaraq FFmpeg qədər effektivdir və hətta FFmpeg-dən daha sadədir, istifadəsi daha sadədir. Mövzunu çox uzatmadan keçək modulun quraşdırılmasına. Modulun quraşdırılması üçün video.sql adında sizə bir ədəd deməli table gəlir, hansı ki SQL faili gəlir, siz o SQL failini öz saytınıza yerləşdirirsiniz ya da ki sizin öz SQL belə deyə, video table-ınız varsa, birazdan göstərəcəyimiz üsullar vasitəsilə həmən o table-a da videolarınızı qeyd edə bilərsiniz. Deməli, mən video.sql-i hal-hazırda deməli videoposter.az adlı databazama import eləyəcəm. İlk olaraq databazanı seçirəm. Import. Hal-hazırda heç bir table yoxdur. Choose file. Faylı video.sql və SQL faylımı quraşdırıram. SQL faylımı quraşdırdıqdan sonra deməli, quraşdırma tamamlandı və video table-ına gəlirəm. Hal-hazırda içərisi boşdur. Video table-ının deməli ID primary key-dir və avtomatik olaraq təyin olunur. Link videonun URL-i, bash videonun deməli adının olduğu hissə və posteri isə videonun posterinin URL-idir. Digər sütunlar isə tam sizə qalmış, istədiyiniz informasiyanı istəsəz yazarsınız, istəsəz boş saxlayarsınız. Bizim modulun ehtiyac duyduğu bizim modul üçün zəruri olan sütunlar bunlardır. ID, deməli link, bash və poster. Digərləri sizə qalmış, istəsəz boş saxlaya bilərsiniz. Deməli, table-ımı yerləşdirdikdən sonra gəlin konfigurasiyanı göstərim. Modulun konfigurasiyası çox sadədir. Videoposter.az qovluğunu, indi bu sizə zip fayl formasında gələcək. Zip fayldan çıxardacaqsınız və bu qovluğu saytınızın hər hansı istifadə etmək istədiyiniz yerinə yerləşdirəcəksiniz. Və burada videolarınızı upload qovluğuna yükləyəcəksiniz. Videolar upload qovluğuna yükləndikdən sonra proqram çalışanda videoları video qovluğuna və posterlərdə image qovluğuna yerləşdirəcək. Hal-hazırda heç bir video failim yoxdur. Birazdan test tərəfəsində bunu sizə göstərəcəm. Deməli, proqramlı modulumu mən açıram Visual Studio Code editorunda. Visual Studio Code editorunda açdıqdan sonra konfigurasiyanı göstərəm. Konfigurasiya çox sadədir. Konfigurasiya etmək üçün mən config.php faylımı açıram. Config.php faylını açdıqdan sonra burada lazım olan dəyişənləri təqdim edirəm. Proqrama təqdim edirəm. Belə deyək. Modulumda konfigurasiya edirəm. İlk olaraq serverinin, bu mənim MySQL-də istifadə etdiyim hostname-dir. Adətən lokal host olur. Əgər sizdə dəyişirsə, bunu öz hostname-inizi yaza bilərsiniz. Amma böyük əksər hallarda bu hostname olaraq, yəni lokal host olaraq qalır. İkinci username-dir. Mənim databaza, yəni MySQL username-im, görürsünüz, üstündə kommentariya olaraq da yazmışıq, root-dur. Root, Open Server-i istifadə etdiyimə görə root olaraq default gəlib, dəyişməmişik. Parolumuz da yenə root-dur. Root olaraq qeyd edirəm. Databaza adım, mənim databazamın adı nədir? Videoposter.az. Siz öz databaza adınızı yerləşdirə bilərsiniz. Databaza adını yerləşdirdik. Bir ədəd API secret, yəni API açarı təyin edirik. Bu açarında hal-hazırda mən bunu statik təyin etmişəm. Amma siz istəsəz bunu dinamik halda çevirə bilərsiniz. Zatən çox sadə PHP əməliyyatlarıdır. Amma mən bunu statik halda təyin etmişəm. Çox mürəkkəbləşdirməmək üçün. Bir ədəd API secret ki əlavə edirəm. Mən bunu 1-dən 9-a qədər qeyd edəcəm. Siz bunu daha qarmaşıq tutsaz, yəni qarışıq şəkildə simvollar və s. istifadə etsəz daha məqsəd uyğun olar deyə düşünürəm.
posterin kəsiləcəyi zaman fasiləsi. Mən istedim axı videomun içərisində müəyyən zamanın şəklini kəsir. Düzdürmü? Mən istəyirəm ki 20-ci saniyənin bu arada saniyə tipindədir bu dəyişən. Yəni saniyə tipindən qəbul edir. Əgər siz 2-ci dəqiqəni kəsmək istəyirsinizsə 120-ci saniyə, yəni o dəqiqəni saniyəyə çevirməlisiniz. Mən istəyirəm ki 20-ci saniyəni kəssin. Ona görə bura 20 yazıram və bir də hər bir bu client tərəfində aparıldığına görə videonun yüklənməsi üçün bir zaman boşluğu lazımdır. Bu zaman boşluğu kəsdikdən sonra video yüklənir və sonra videonun içərisində şəkil kəsilir və databaza yazılır. Serverdə də bəzi əməliyyatlar aparılır. Ona görə də hər bir əməliyyat üçün müəyyən minimal bir zamana ehtiyac var. Mən bunu 10.000 millisaniyə, bu zaman fasiləsi millisaniyə tipindədir. Mən bunu 10.000 millisaniyə olaraq qeyd etmişəm, amma sizin texnik resurslarınıza bu texnik resurslar nədir? İnternetimizin sürətinə və serverimizin ötürmə qabiliyyətinə asılı olaraq belə deyək də bu zamanı kiçildib artıra bilərsiniz. Amma çox kiçik də məsələn 1 millisaniyədə qoymaq olmaz. Çünki o videonun yüklənməsi üçün müəyyən bir zaman fasiləsinə ehtiyac var. Biz bunu özümüz bəzi testlər eləyərək 10 millisaniyə, yəni bu da 10 saniyə, 10 millisaniyə 10 saniyə ekvivalentdir. 10 saniyə ərzində bu əməliyyatlar problemsiz həyata keçirildiyini gördük. Amma siz bunu artırıb və yaxud da azalda bilərsiniz. Yenə də 20 saniyə deyə bilərsiniz. Bura artıq 20 eləyəcək. Siz 15 saniyə deyə bilərsiniz və s. Bu tam sizə qalmış. Bunu nə çox eləyirik, nə də ki az eləyirik. Çünki çox eləsə bir video üçün ayrılan, yəni bir videonun işlənməsi üçün ayrılan zaman fasiləsi daha böyük olacaq. Bu daha uzun zaman deməkdir və çox kiçikdə qoyanda əməliyyatlar tam icra olunmayacaq və serverdə qarışıqlıq yaranacaq. Kriteriyaları 10.000-dir, yəni 10 saniyədir və bir də proqrama kənar şəxslərin bu dediyi axı server tərəfdə, client tərəfdə olduğuna görə kənar şəxslərin girməməsi üçün statik login və parola ehtiyac var. Hansı ki bu login parolu da yenə siz dinamik eləyə bilərsiniz, amma zaten məndə bir ədəd istifadəçi olduğuna görə bunu statik tutmaqda bir problem görmədim. Ona görə yazıram ki login olaraq mən admin yazıram, admin və parol olaraq da birdən 5-ə qədər. Siz bunu daha qarmaşıq tutsanız daha yaxşı olar deyə düşünürəm. Təbii ki, bu sizə qalmış. Deməli, bir də kontrol edirik. Server name localhost, username MySQL, username root, passwordum yenə root, databaza adım videoposter.az, API adı secret key 1-9-a qədər qarışıq olsa daha yaxşı olar. Kəsiləcək zaman fasiləsi 20-ci saniyə, time, yəni duration time gözləmə zamanı bir video üçün ayrılan zaman fasiləsi 10.000 millisaniyə, bu da 10 saniyədir. Loginim admin və passwordum birdən 5-ə qədər. Bunu təyin etdikdən sonra artıq əməliyyatları icra eləməyə başlayaq. Əməliyyatları icra eləmək üçün biz dedik ki, upload qovluğuna video yükləməliyik. Düzdür mü? Hal-hazırda nə video qovluğunda, nə də image qovluğunda, nə də upload qovluğunda heç bir video yoxdur. Mən bunun üçün pəncərəmi iki yerə bölürəm və mənim download qovluğumda, videolar qovluğumda, hansı ki bu downloadın içində olan videolardır. Baxın, download qovluğunun içərisində olan videolarını yerləşdirəcəm saytıma. Ctrl-C eləyirəm və gətirirəm upload qovluğuma yerləşdirirəm. Upload qovluğuna videoları yerləşdirdikdən sonra gəlirəm, keçirəm proqramı məsələn. İlk olaraq databazanı kontrol edirəm. Databazanı kontrol səhifəni refresh elədim. Görürsünüz, videolar tableımda, videolar tableımda heç bir informasiya yoxdur. Keçirəm proqramın belə deyim, modulunu işə salmağa. Modulunu işə salmaq üçün videoposter.az yazıram. Videoposter.az yazan kimi məndə indeks faylındayım. Birbaşa videoposter.az-ın içərisində quraşdırıldığı üçün heç bir qovluq adı yazmadım. Siz əgər yerləşdirsəz, bura slash qovluq adı yazaraq, məsələn, o qovluğun içərisindən bu modulu çağıra bilərsiniz. Mən hal-hazırda deməli birbaşa indeks faylına, yəni birbaşa saytın öz içərisinə yerləşdirmişəm. Videoposter.az-a daxil olduqdan sonra yazıram bura məndən login və parol istəyir. Yəni daxil olmaq üçün login parol. Mənim bu login parolum gördüyünüz kimi burada yazdığım admin və 1 2 3 4 5-dir. Login olaraq admin və parol olaraq da zaten daxil olmuşam 3 4 5 1, 2, 3, 4, 5 daxil edirəm.
Mən bunu daxil etdikdən sonra login'a vurdum və səhifəyə login oldum. Səhifəyə login olan kimi avtomatik əməliyyat başlandı. Ümumi video sayım 3 dənədir, qalan video sayım 3 dənədir, hələ heç bir video işlənməyib və işlənən video sayı isə 0-dır. Artıq bir videom işləndi, görürsünüz, gözləyirəm. Sadəcə deyir, əməliyyat aparılır, zəhmət olması gözləyim. Mən gözləyirəm. Bu əməliyyatlar bitənə qədər gözləyirəm sadəcə. Deməli, artıq 2 video istifadə olunub, bir videosu qalıb. Aşağıda rank var da bunu sizə göstərir. Və müəyyən videonun müəyyən hissələrini kəsir. Göstərilən video bizim belə poster bizim videomuza aiddir. Yəni baxın Tom Jerry videosundan 20-ci saniyədə olan görüntü budur və bunun da bu da onun posterdir. Deməli sağ tərəfdə olan posterdir, sol tərəfdə olan bizim videomuzdur. İlk olaraq gəlirəm databazanı kontrol edirəm. Databazanı kontrol elədikdən sonra görürəm artıq mənim videolar qovluğumda nupagadi.mp4 videolar prostakvashina.mp4 və Tom Jerry MP4 adlı videolar qovluğuma yerləşib, linkdə videonun linkində verilib. Bəşər, yəni videonun baş adına videoların hər bir video faylının adı yerləşdirilib və videonun poster hissəsini isə image qovluğundan videonun hər bir videonun posterini URL-ə, jpeg.url-ə yerləşdirilib. Bunu yerləşdirilməsini gördük. İndi görək həqiqətən mi bu belədir? Gəlirəm upload qovluğuna. Görürəm artıq upload qovluğunun içərisində heç bir video qalmayıb. Daxil olan video poster.az-a videolar qovluğunun içərisində bizdə də videolar düşməli idi. Görək həqiqətən mi elədir? Bəli, bizim artıq 3 videomuz videolar qovluğuna yerləşdirilib. İmeci qovluğuna da poster düşməlidir. Hər bir videonun da 20-ci saniyəsi kəsilərək imeci qovluğuna yerləşdirilib. Deməli, modulumuzun işləmə prinsipi çox sadə, bu şəkildə. İndi mən gəlin, video qovluğunda olan bir videonu, məsələn, Prostakvashina videosunu və digər videoları, daha doğrusu, bu 3 videonu təkrar olaraq serverimə atım. Yəni, bunu təkrar olaraq upload qovluğuna yerləşdirdim. Təkrar olaraq bunu upload qovluğuna yerləşdirdikdən sonra, indi bunu təkrar yükləməyə çalışım. Biz dedik, yaxı, videolar təkrar yüklənmir. Səhifəni refresh eləsəm, artıq əməliyyatlar icra olunur deyir. Bütün videolar zaten video qovluğunda var və təkrar olan videolar bunlardır. Siz əgər bu videoları, təkrar olan videoları upload qovluğundan, yəni video yox ha, upload qovluğundan silmək istəyirsinizsə, sil düyməsinə klik edin. Mən də həqiqətən silmək istəyirəm və başlayıram sil düyməsinə klik etməyə. Sil düyməsinə klik edirəm, artıq deməli mənim Tom Jerry videom silinib və Prostakvashinanı da silirəm, Nupagadini də silirəm. Baxaq görək elə həqiqətən mi elədir? Baxın, upload qovluğundan artıq mənim təkrar olan bütün videolarım silinib. Bəs videoların bəziləri təkrar olarsa, bəziləri təkrar olunmasa necə olur? Kontrol et. Bütün videoları çıxardıram, təkrar atıram upload qovluğuna. Artıq mənim video qovluğumda video yoxdur və Nupagadi və Prostakvashinanı aparıb servermə yerləşdirirəm. İstəyirəm bunlar ikisi təkrar olsun və digər Tom Jerry təkrar olmasın. Bu zaman nə edəcək görək? Deməli, bunun üçün nə edin? Deməli, Nupagadi və Prostakvashina cizgi filmim artıq video qovluğumda var, amma Tom Jerry yoxdur. Bu 3 videodan, yəni Nupagadi və Prostakvashina təkrardır, Tom Jerry isə təkrar deyil. Deməli, proqram nə edilməlidir? Tom Jerry-ni videolar qovluğuna yerləşdirməlidir, Prostakvashinanı isə uploadda saxlayıb bizə təkrar olaraq göstərməlidir. Gəlirəm, təzədən səhifəmi refresh edirəm. Səhifəmi refresh etdikdən sonra artıq mənə deyək, əməliyyat aparılır, ümumi video sayı 1, qalan video sayı 1 və işlənən video sayı 1. Bu ümumi video sayı sizin serverdə olmayan, yəni təkrar olmayan videoların sayıdır. Deməli, videolar işləndi, 3 video işləndi və onun biri təbii ki, ikisi burada təkrara getdi, biri isə hara getdi videolar qovluğuna görə. Həqiqətən bu belədir. Baxın, upload qovluğunda 2 ədəd videom qalır. Həqiqətən təkrar olan Prostakvashina və Nupagadi cizgi filmindən olan cizgi filmimiz upload qovluğunda qalıb və videolar qovluğunu isə Tom Jerry, yəni təkrar olmayan videom yerləşdirilir, posterlərdə həmişə kimi yerlərindədir. İndi görək bunu databazıya da mı yazıb? Databazıda artıq 3 var idi, birini də təkrar etdik, 4-cü olmalıdır da, düzdürmü? Çünki biz silmişdik Nupagadi. Bəli, 4 dənə artıq informasiyamız, belə deyək, videomuz, table-ımıza da düşüb. Deyəcəksiniz, Tom Jerry burada təkrardır, niyə yükləndi? Tom Jerry-ni biz bayaqları silmişdik deyə
təkrar yüklədi. Çünki bayaqları buradan üçünü silib, ikisini təkrar yükləmişdi. Tom Jerry yox idi burada. Ona görə Tom Jerry'ni serverdə olmadığını, çünki bu qovluqların içini kontrol edir, olmadığını gördü və o videonu təzədən yüklədi. Hara bizim qovluqlarımıza. İndi səhifəni deməli gəlirəm. 2 dənə də təkrar videom var. Bu videolarda silməliyəm. Təbii ki, upload qovluğuna qayıdıram. Upload qovluğunda görəcəksiniz 2 dənə təkrar video var. Bu videonu da silmək üçün sadəcə sil düyməsinə klik etməyim kifayətdir. Sil düyməsinə klik edirəm və artıq upload qovluğunda olan təkrar videolarımı da silirəm. Bu qədər. Deməli, bizim hazırladığımız sadəcə, belə deyək də, sadə informasiya, sadə modul, yəni videoların işlənməsi üçün istifadə olunan sadə modul, videoların poster düzətmək üçün istifadə etdiyimiz sadə modul bu qədər. Siz bu modulu istədiyinizə görə zaten sadə PHP kodudur. İstədiyinizə görə modifikasiya eləyə bilərsiniz. Hətta burada olmayan bəzi funksionallıqlar da bura əlavə eləyə bilərsiniz. Databaz əməliyyatları db.php-nin içərisində aparılır. Baxın, buradan istəsəz siz öz table-ınızın, sütunlarınızın adlarını dəyişə bilərsiniz. Yəni bu databazdan özünüzə uyğun şəkildə modifikasiya eləyə bilərsiniz. Burada video URL, videonun URL-i, video name, videonun name-ini və video poster isə posterin URL-ini qaytarır. Burada video table-ın adıdır. Gördüyünüz kimi link videonun URL-i, bash videonun adı, poster isə videonun name-idir. Siz sadə PHP belə deyə bağlantıları vasitə, yəni PHP funksiyaları vasitəsilə dəyişiklik eləyərək bu modulu nasıl kaynaqlı olduğuna görə özünüzə uyğun şəkildə modifikasiya edə bilərsiniz. Diqqətiniz üçün çox sağ olun. Təşəkkür edirəm.